Itch.fm. Milli musiki, milli radyoda. 106.3 FM radyosunun dinleyicileri, her biriniz hoş gelmişsiniz. Biz başlayırız bugün. Düz bir yıl bundan önce Azad Azerbaycan Radyosu FM diapazonunda öz faaliyetini başlamıştı ve bu zaman ərzində radyomuz doğrudan da özünə büyük bir perestişkar ordusu toplamıştı. Bu ordunun bir qismi hal-hazırda buradadır, bizimlədir və ilk öncə sizə öz minnətdarlığımızı bildirmək istərdik ki, gəlmişsiniz bugün bizim ad günümüzdə, bizim sevincimizdə şərik olmuşsunuz. Hər biriniz xoş gəlmişsiniz, axşamınız xeyr olsun. Alqışlarınız gəlsin və bizim 106.3 FM radiosunun əməkdaşlarını səhnəyə dəvət edək. İlk öncə radion direktoru Emin Musəvi, buyurun zəhmət olmasa səhnəyə. Hoş gəlmişsin Emin, təbrik edirik. Axşamınız xeyir olsun, hörmətli dinləyicilər və televiziya tamaşaçıları. Çox sağ olun ki, bugün, bu günü, bu bayram gününü bizimlə qeyd etmək üçün bura təşrif buyurdunuz. Təşrif edirəm ki, digər əməkdaşlarımızla sizi tanış edim. Azad Azərbaycan Radiosunun redaktoru, efirdə təqdim olunan məlumatları hazırlayan bir xanımı, Sürəyə xanımı bura dəvət edirəm və o da alqışlarınızla bu səhnəyə təşrif gəlsin, buyurursa, Sürəyə xanım üçün özürə sözlərini söyləyəcək. Buyur Sürəyə. Hər vaxtınız xeyir olsun. Mən sizin hamınızı salamlayıram. Çox sağ olun ki, gəlmisiniz və deyirəm ki, həmişə 106.3 dalğasında qalın. Çox sağ olun. Təşəkkürlər Sürəyə xanım. Səhər efirinin aparıcısı Nanə xanım. Budur, budur. Bax, budur səsini eşitdiyiniz, lakin üzünü görmədiyiniz Nanə xanım. Təbrik edirəm. Təbrik edirəm sizə. Çox sağ olun. Hamını salamlayıram. Gün səhəriniz 106.3 FM dalğasından başlasın. Çox sağ olun Nanə və daha bir aparıcımızı təqdim edirəm sizə. Onu da siz çox vaxtı eşidirsiniz, dinləyirsiniz. Bu bizim Tofiqdir. Tofiq Həsən Soy səhnəyə buyursun. Minnətdaram hamınıza, gəlmişsiniz, bizim sevincimizə qoşulursunuz, Azər Azərbaycanlılar. Biz hər zaman sizin üçün çalışırıq, çünki məqsədimiz odur ki, milli musiqimiz yaşasın və gələcəkdə də hər zaman bizi dinləyənlər, bizə minnətdarlıq eləsinlər ki, biz Azad Azərbaycan Radiosu məhz milli musiqini gələcək nəsillərə ötürür və bu musiqini yaşadır. Minnətdaram hamınıza, Azad Azərbaycanlılar, bayramınız mübarək olsun. Təşəkkürlər, çox sağ olun. Və nəhayət, gecə vaxtı da musiqi səslənən bizim radiomuzda, amma heç kim danışmır. Və bu musiqi bəzən o qədər bəyənilir ki, dinləyicilər tərəfindən, hətta zəng edib söyləyirlər ki, soruşurlar ki, bəs bu mahnıları kim təqdim edir? Bu gecə efirinin prodüserlərindən biri Elnurdur. Mən böyük məmnuniyyətlə onu da Elnur bəy buyursun. Hazırda daha bir əməkdaşımız var. Anar da o işdədir. Təbii ki sizin üçün çalışır və Elnur çox sağ ol. Sənə də minnətdarlığımı bildirirəm. Bizim DJ Lalımız. Çox sağ olun ikinizdə. Salamlayıram bu günləri bütün tamaşaçıları, bütün dinləyiciləri. Xoş gəlmisiniz bura. Biz nə elədiksə sizin üçün elədik və bunun bəhrəsini hal-hazırda hardasa görürük. Və sizin üçün çalışırıq, çalışacağıq da. Mən sizə bundan artıq çox sözüm yoxdur, çünki mən çox danışa bilmirəm. Ona görə də axşamlar ancaq sakit-sakit musiqilər verir. Bir alqışlar da Elnur üçün gəlsin. Bizim 106.3 FM radiosunun gecə DJ-i bu qədər. Onu qorumaq gərək Vətənim demək azdır Vətənin olmaq gərək Vətəni sevmək azdır Onu qorumaq gərək Vətənim demək azdır Vətənin olmaq gərək Ruhtan candan ileri, ohmadan kabaldır o anadan.
gerek vətənə, vətəndir yol deyirlər, ona qurban gedənə, əsl oğul deyirlər. O əbədi namuslar, o əbədi qorudur, ürkək quş kimi uçar, onu əldən buraxdır. Gördüyünüz kimi bir Mercedes markalı avtomobil dayanıb tərpdəzə. Bizim bugünkü sponsorumuz, baş sponsorumuz Baxel şirkəti artıq neçə vaxt ki cin-cin kampaniyası keçirir və bu kampaniyanın çərçivəsində artıq iki Mercedesimiz udulub. Bugün onların açarları təqdim olunacaq. Bir Mercedesimiz darsa buralıqda olmalıdır. Açarları gələrinə təqdim olunacaq. Eləcə də artıq neçə vaxtdır ki Azad Azərbaycan radiosuyla Baxel şirkəti əməkdaşlıq göstərir. Hədiyələrimiz var. Artıq dünənləri 106.3 FM radiosunda öz yerlərini tapıb. 106.3 FM radiosunda dinlədiyiniz qonaqlarımız, müğənnilərimiz, yəni söhbət populyar müğənnilərimizdən gelir. Hamısı bir-biri gəlməkdədir və onlardan biri də Ədalət Şükürovdur. Eləcə də onun yeni qrupu, qala qrupu, buyursunlar bura. Bu gənclər bilmir ki, bir vaxt mənim də bir sevgilim vardı. Nə oldu? Bilmirəm, qoruya bilmədim sevgimi. Vaxt keçdi, məhəbbət məndən uzaqlaşdı. Amma ayrılıq səbəbini indi də anlamıram. Saçıma da dert düştü, artık geçti, sevgi geçti. Göğe uçan çöpelerin gözlerine düşer rengi, arzu uçar ümidi uçar. Hay aman, korumasak sevgimizi tenha koyar, ikimizi senden kaçar, benden kaçar. Korumasak sevgimizi tenha koyar, ikimizi senden kaçar, benden kaçar. Ay yalın günlerim
bulmuşam sevgime, bulamışam gözlerime, gözlerime. Biz devam edirik. Bildiğiniz kimi artık rəqamlardan da bilirsiniz ki bugün nəinki bizim popüler müğənnilərimiz, eləcə də yeni ulduz yarışmasından yaxşı tanıdığınız iştirakçılarımız da çıxış eləcəklər sizin qarşınızda. Onlardan da biri yeni ulduz 2-nin üçüncüsü Sevda Yahyayevadır. Alqışlarınız gəlsin Sevda üçün. Gerçekten hayallerden kopar düşer.
neçə gündür ki 106.3 FM radiosunda bizim müğənnilərimizin təbrikləri yayımlanır. Onlar bizim bu sevincimizə qoşulurlar, onlar təbrik edirlər və növbədə gələn müğənninin təbrikini də artıq siz neçə gündür eşidirsiniz radiomuzda. Bu bizim əməkdar artistimiz cənab Qızıl Şlyagerimiz Faiq Ağayevdir. Hoş gəlmişsən Faiq. Mən də böyük məmnuniyyətlə 106.3-ü bu bayram münasibəti ilə təbrik edirəm bir yaş radio üçün. Olduqca böyük bir müddətdir. Gəlin, hamımız bir ürəkdən, bir dildən alqışlayaq, təbrik edək. Gürültülü alqış 106.3-ə. Təşəkkürlər Faiq, çox sağ ol. Daha bir qonağımız var. Bu cavan oğlanın da mahnısı özəl olaraq 106.3 FM radiosuna yayınlanır. Şəron qrupundan onu çox yaxşı tanıyırsınız. Söhbət Elnurdan gelir. Hamınızı salamlayıram. Eşk olsun hamınıza. Hey.
çöktürdüm, sana borcu var bunun. Hatırın geçenleri yıkar gider, belan ağır mı? Sen beni bu dünyaya bağışlayan mısın? Sen alın yazımı benimle paylaşar mısın? Beni hayata küstürmeye de hakkın var mı? Sen benim çektiklerimi anlayar mısın? Sen itirdiğim ömrü geri kaytarar mısın? Beni gelsin Lale Hanım'a, buyursun bura. Gelsin da bizim radyomuzu tebrik edersin. Hoş geldiniz Lale Hanım. 106.3 güzel güzel projeler arzularım. Güzel güzel mantılar. Çok sağ olun. Hatireleri unut, benim nefsimdir. Gülme,
radyolardan biri, yani 106.3 FM radyosunun dostlarına biri. Hatire de buradadır. Radyonu yürekten tebrik ederim. Her zaman böyle olasız, şen olasız. Deyirler ki vida edenden sonra karanlık otağına kapanmışsan, yatanda da telefon kucağında, tenhalığı herkesten danısan. Deyirler ki hiç kes bilmesin diye bütün dostlarından ayrılmışsan, gururun güç gelibdir yüreğine. Deyirler ki kocalmışsan, deyirler ki, deyirler ki, tanışlardan birinin meclisinde olmuşsan, deyirler ki, kimse bizim havanı sipariş eyleyin, deyirler ki, kalkmışsan ayağa oynamamışsan, deyirler ki. Meclisten çıkıp önkür önkür ağlamışsan, resimlerimden bir köşe düzeltmişsen, hal ehval tutup sorup keyfimi, orada yatırsan, orada dincelirsen, ne bileydim benim zengimi, her gün her an her dakika gözleyirsen, ne bileydim ne bileyim belki Allah pindi, kaydıp gelsem kabul eder misin? Deyirler ki, deyirler ki, tanışlardan birinin meclisinde olmuşsan, deyirler ki, kimse bizim havanı sipariş eyleyin, deyirler ki, kalkmışsan ayağa oynamamışsan, deyirler ki. Teşekkür ederim. Bak hele bu alkışlar gelsin bizim karife senelkarımız Nisa Hanım Kasımova için. Alkışlar Nisa Hanım için. Hoş gördük. We'll be right back.
versiyonu dinlendiren müğənnilərimizdən də biri Rüyadır. Təbrik edirəm. Xoş gördük hər birinizi. Çox sağ olun. Bu alqışların hamısını radio tərəfimə manlandırıram. Təbrik edirəm. Çetiriyle yukarıda görüştüm tellerimin etirini küleylerden soğuştum kipriğinin çetiriyle yukarıda görüştüm tellerinin etirini küleylerden küleylerden soğuştum. Gecede uzak rüyalarım kapalı ben dolanan ses olum sen sevgim bir hayal bunu dayılı gecede uzak rüyalarım kapalı ben dolanan bir ses olum sen sevgim sen sevgim bir hayal. Səbirli olun, yəqin ki, sizə də maraqlı olar. Hədiyələrin sahibi görəsən kimdir və nə kimi hədiyələrimiz var? Çox sağ olun ki, bizi dinləyirsiniz. Azad Azərbaycan Radiosunun adından bütün dinləyicilərimizi, tamaşaçılarımızı təbrik edirik. Və burada biz İradə İbrahimovanı səhnəyə dəvət etmək istəyirik. Bax, bu müasir televizora biz dinləyicilərimizə təqdim edəcəyik. Ən fəal dinləyicilərimizə təqdim edəcəyik. İradə xanımla birlikdə. Hoş gördük hər birinizi. Yürəkdən salamlayıram və gürültülü alqış istəyirəm 106.3.
FM'nin bütün kollektivi için. Və mən istəyirəm ki, İradə xanım, bax bu dinləyicilərimizi təbrik etsin. Kəminə İbrahimova televizor qazandı bizdən dünən. Bravo, buyursun səhniyə. İzləsin. Pərvin Abbasov televizor qazandı dünən bizdən. Buyursun səhniyə. Təbrik edirəm. Elnur Zeynalov televizor qazandı, buyursun. Gülgün Paşayeva televizor. Bravo, alqışlar gəlsin. Samir Behbudov televizor, gür alqışlarınız. Artıq 86 nəfər bizdən hədiyə qazanıb. Bu isə onlardan 5-idir. Bax, bu televizor hərənizə bu dəqiqə veriləcək və burdan evə aparacaqsınız o televizoru. Çox sağ olun. Ürəkdən təbrik edirəm 106.3 FM-in bütün kollektivini. Onlara uğurlar arzulayıram bu çətin yolda, bu gözəl təbrik yolda. Və onu da qeyd edirəm ki, indi oxuyacağım mahnının ekskluzivi məhz 106.3-də səslənir. Alqışlar. Thank you.
Ava, ham sənçilərimizdən bizim bu show biznesi oldu, elə bir-biri gəlirlər, bir-biri gedirlər. Onlardan biri də Tünzalə xanım Ağayevadır. Sizləri xoş gördük, axşamınız xeyir olsun. Bir mahnı oxuyunmu sizlər üçün? Bu gözəl gündə, bu ad günündə sevgilər gəlir, əziz dostlar. Çox yeni bir mahnımdır, son mahnılarımdandır. Bilirəm ki, sevəcəksiniz, bilirəm ki, artıq sevirsiniz bu mahnını. Əllərinizi görmək istəyirəm. Hava! Eşk olsun! Xanım müğənnim, Aygün, bəylər! Biz də bugün gəlmişik 106.3 FM radiosunu təbrik eləməyə. Mən onu istəyirəm qeyd eləyim ki, mən şəxsən sizin pərəstişkarınızam. Allah sizi var eləsin, o gün olsun.
bir neçə illər boyu bu bayramı qeyd edəcəksiniz. Və Qarabağ mahnısı. Thank you.
Tacıyev buyuracak bura. Konsertimizde bizim ad günümüzde maşallah göre ekseriyet gençlerdi. İlk önce gençler sizin sesinizi eşidey. Çünkü Değirman grubu gelir. Kalacak, oyuncak, o oh, o oh. Değiller ki eşk gördüler mi?
qalibimizi, ilk telefon və 100 min manatlıq danışıqla bilgə Nadir Behbudovu dəvət edirik. Buyurun, gəlin hədiyənizi götürün. Nazım bəy, təbrik edirik sizi. Bir alqışlar gəlsin Nazım bəy üçün. Direktən təbrik edirik sizi. Buyurun. Nazım bəy, bir sualınız. Təbrik edirəm, gün o gün olsun ki, bu azad Azərbaycanın 10 illiyin gərək bura qeyd edirik. Çox sağ olun Nazım bəy, çox sağ olun, təşəkkür edirik. Növbəti qalibimiz? İkinci qalibimiz İlqar Əhmədov, mobil telefon qazanıb bizdən. İlqar Əhmədov. Alqışlarımız. İlqar bəy, siz də xoş gəlmişsiniz, siz də təbrik edirik. Özlə hamısı mobil telefonsuz gəlirlər, güya ki, bunların telefonları yoxdur. Təbrik edirəm, 106.3. Yaxşı edirsən, sağ ol. Növbəti qalibimiz? Üçüncü qalibimiz mobil telefon, cinkart və 1500 kontrolluq danışıq ilə Bəhram Rüstəmov. Bəhram Rüstəmov buyursun bura. Midvarov ki, bu 1500 konturdan sonra vızıb atmazsın heç kimə. Təbrik edirik. Təbrik edirəm hamımızı. Çox sağ ol. Növbəti qalibimiz. Dördüncü qalibimiz Ləman Əsədli, mobil telefon və 100 min manatlıq cinkar. Təbrik edirik. Ləman Əsədli buyursun. Mobil telefon, mobil telefon və 100 min manatlıq cinkar. Təbrik edirik. Buyurun. Təşəkkürlər Ləman xanım, çox sağ olun. Və bu arada bir təbrikimiz də var. Belə ki, Elit Ticarət və Əyləncə Kompleksi Star LTD zavodu və Star Alliance Sığorta Şirkəti 106.3 FM-i və onun kollektivini bir yaş münasibəti ilə təbrik edir. Və gələcək fəaliyyətində böyük müvəffəqiyyətlər arzulayır o 106.3 FM radiosu nəinki Azərbaycanda, o cümlədən Azərbaycan xaricində də daha yüksək zirvələri fəth etsin. Ulu Tanrı sizə yar olsun. Təşəkkür edirik hər birinizə. Bizə dəstək olan bütün şəxslərə, bütün şirkətlərə çox sağ olun. Azad Azərbaycan 1 il FM-də. Bugün bizim 1 yaşımız tamam olur. Təbrikə gələnlərdən biri də hər zaman yolda Nura Suri.
Teşekkürler Nura. Teşekkür. Bir alkışlar gelsin bize Nura Hanım için. Ben size hediyem var. Hediyemiz var. Hediyeyi buraya getirin karşınızda. Hediyemiz gelsin. Bugün çok sağ ol. Çok sağ ol. Tortumuz yok oyda. Bu da bizim tortumuz. Gidelim. Bu kadar. Ve böyle gelen müğallerimizden biri de Ella Hanım'dı. Alkışlarınız gelsin Ella Hanım için. Hoş gelmişsin Ella Hanım. Duman olarak
sonuncu hediyemiz var, o da bizim kondisyonerimizdir. Onu da yesinə çatdıraq, ondan sonra devam edəcək. Emir Bey, zəhmət olmasa, buyurun səhniyə. Görək bu kondisyonerin sahibi kimdir? Bu anda biz dünənki müsabiqəmizin əsas qalibini səhniyə dəvət edirik. Buyursun xanım, gəlsin bura və alqışlar bax bu xanıma. Xanım əli dolu gəlir. Xanıma. Çünki məhz o, hədiyyəsi var. Hamıdan tez doğru cavabı dəqiq yollayıb və hədiyyə qazanıb. Mən Azərbaycan şirkətinə, Faktis şirkətinə öz təşəkkürümü bildirirəm. Bu möhtəşəm mərasimi keçirdiyinə görə və bu möhtəşəm oyunu keçirdiyinə görə. Və mənim sizə bir balaca hədiyyəm var. Burada bizim deməli Qurani Kərimdən müqəddəs ayələr var. Və mən bunu sizə hədiyyə edirəm ki, Allahın nəzəri həmişə sizin üstünüzdə olsun və siz uğurla addımlayasınız. Çok teşekkürler. Çok sağ olun. Teşekkürler. Bravo. Ve nöbeti konağımız Yeni Ulduz Birden Perviz Mahmudov. Hamınızı salamlıyorum. Hamınızı hoş gördük. Koşa gezdi, akşam acan yorulmazdı, incimezdi. Bulut öter, ulduza kalbit bakardık, ne bekliyor diyor. Gül bahçeler arasında koşa gezdi, akşam acan yorulmazdı, incimezdi. Bulut öter, ulduza kalbit bakardık, ne bekliyor. Alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Ah alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Sonbaharda aramızı kesti duman, döne döne o illeri hatırladım, ne bekliyor diyor. Ay dolan değil dolandı geçti zaman, sonbaharda aramızı kesti duman, döne döne o illeri hatırladım, ne bekliyor. Alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Ah alovlu günlerim, kalbimde yurt salan sevincim, kederim. Ah neleri, neleri taptım, bitirdim. Ah neleri, neleri taptım, bitirdim. Ah neleri, neleri taptım, bitirdim. Recep buyursun bura. Recep hoş gelmişsin. Buyur. Akşamınız xeyir aziz Azerbaycanlılar. Ancaq hamı oxuyacaq. Yeah.
adına yenilmeden, aşık olmadan gel. Bu gidişin sonu kötü, kalbi kaybetme gel. Siyahını bırak da gel, derdi sil yeter. Aşka zulmedip küsmesen yeter. Şafağın kararır, daralır geceler. Yerine hiç beni koyup sarhoş oldun mu sen? Kaderine boyun eğip dümle küstün mü sen? Yüreğine cayır cayır korçile saçıp, göz göre göre korku saklayıp, boğazına gömülüp sustun mu hiç? Kal, gittiğin yerde mutlu ol, ya da gel, kalbinde tahta sahip ol. Senin güler yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Kal, gittiğin yerde mutlu ol, ya da gel, kalbimde tahta sahip ol. Senin güler yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Sizin güler yüzünüze kurban. İnadına yenilmeden, aşık olmadan gel. Bu gidişin sonu kötü, kalbi kaybetme gel. Siyahını bırak da gel, derdi sil yeter. Aşka zulmedip küsmesen yeter. Şafağın kararı daralır geceler. Gel, kalbimde tahta sahip ol. Senin güler yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Kal, gittiğin yerde mutlu ol, ya da gel, kalbimde tahta sahip ol. Senin güler yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Ama karar ver. Ama karar ver, tutamıyorum zamanı. Ama karar ver, tutamıyorum zamanı. Biraz bundan önce kaydettiğim gibi, bir bu Ceyran'a nezer salın, bu Mercedes'e bir nezer salın. Bu Mercedes öz galibini gözlüyor. Baksel şirketinin Cincin kampanyası çerçevesinde geçirdiği uduşlu kampanyada iki Mercedes'imiz artık oynanılıp, udulup ve öz yesini gözlüyor. Hal-hazırda açarların təqdim etmə mərasimi olacaq. Bax, bu səhnədə ikinci Mercedes'imiz də buyurdu Elit Ticaret və Eyləncə Kompleksinin həyətinə. Bizim aparıcılarımız Tofiq və Nane, buyurun. Buyurun, söz sizindir. Belə ki, bir daha salamlayırıq. Bilirik ki, Baksel abunəçiləri aranızda çoxdur və demək istəyirəm ki, Baksel şirkəti artıq bir neçə aylardır ki öz cin kampaniyasını keçirir və bu zaman cin kartlarda hədiyyə udanlar var və möhtəşəm hədiyyələrdən biri təbii ki avtomobil idi və 5 avtomobil həmin bu kampaniyada oynanılırdı və artıq ilk 2 qalib tapılıb və artıq aşkar olunub və bizim səhniyə hal-hazırda onlar buyuracaqlar ilk 2 avtomobilin sahiblərini qarşılayaq. Alqışlar gəlsin bu bəxtəvərlərə! Avtomobil udmuş bəxtəvərlərimizə.
Hoş gelmişsiniz. Tebrik ederiz sizi yürekten. Tebrik ederiz. Tebrik ederiz. Bravo! Alkışlayın. Açarı, açarı zahmet olmasa açarı gösterin. Tamaşaçılarımız da görsün. Bak. Mercedes markalı avtomobil artık süper avtomobiller artık iki avtomobilimiz özyelerine çattı. Nöbeti konağımız kimdi? Abbas gelir. Batar başvuru al ellerimden ümidlerimi çırpar kayalara çırpar taşlara yüreğim yalan kalbim odlama senin yolunu gözledim yaman, gözledim yaman. Yüreğim yaman, kalbim odlana. Senin yolunu gözledim yaman, gözledim yaman. FM radyosuna en yakın dostlarından biri. Cavit Hüseyin de buradadır. Bugün sizlerledir. Yaz gelir Bakımız döner Gülşen'e. Dağlar şehre gül kimi kızlar. Yaz gelir başımız döner Gülşen'e. Dağlar şehre gül kimi kızlar. Karnında ya dursun eşke düşene. Aparar bizleri sevgimi kızlar. Karnında ya dursun.
olsun eşke düşene, aparar bizleri sevgili kızlar. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü kızlar, kızlar, neler yüzlüdü. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü kızlar, neler yüzlüdü. Sevenler dil açar ozanlar kimi, gezerler yolunu azanlar kimi. Sevenler dil açar ozanlar kimi, gezerler yolunu azanlar kimi. Bakın ha oğlanlar kazanlar kimi, sizi oynatacak yer kimi kızlar. Bakın ha oğlanlar kazanlar kimi, sizi oynatacak yer kimi kızlar. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü kızlar, kızlar, neler yüzlüdü. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü kızlar, neler yüzlüdü. Yaz gelir Bakımız dönem gülşene, dağlar şehre gül kimi kızlar. Yaz gelir Bakımız dönem gülşene, dağlar şehre gül kimi kızlar. Karnımda ya dursun eşke düşene, aparar bizleri sevgimi kızlar. Karnımda ya dursun eşke düşene, aparar bizleri sevgimi kızlar. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü kızlar, kızlar, neler yüzlüdü. Kızlar, kızlar, güler yüzlüdü bizim kızlar, şirin sözlüdü güzel kızlar, kara gözlüdü neler yüzlü bizim kızlar. Bu tempi isə qaldıracaq Azad Azərbaycan Radiosunun yaxın dostu Sevdəl Əkbərzadə. Mən istəyirəm biz bir gün birlikdə 106.3 FM-i təbrik edək. Sizin alqışlarınızı eşitmirəm. Çox gözəl, çox gözəl. Çox sevinirəm bugün, çünki sizlərin qarşısındayam. Və ilk dəfə 106.3-ün ad günündə mənim yeni mahnım musiqisi və sözləri Barat Abdullayevın səninləyəm. Hey, Bakı eşitmirəm! Eşkimize yağış yağdı, heç oldu getdi. Yanımda dedim danışmadı, bir yerdədik alışmadı. Eşkimize yağış yağdı, heç oldu getdi. Yayın kızma çağındasan, kışın çoğun anındasan. Yaxındasan, uzaqdasan, yenə, yenə, yenə mənimdəsən. Hər an qəlbimdəsən, ürəyimdəsən. Sevən qəlbimləsən, sən mənimləsən. Hər an qəlbimdəsən, ürəyimdəsən. Sevən qəlbimləsən, sən mənimləsən. Hey, eşitmirəm sizi!
geçecek. Vakti zihanların karta geç oldu gitti. Yayın kısma çağındasan, kışın çoğun anındasan, yakındasan uzaktasan, gene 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 beniklesen. Her an kalbimde sen, üreğimde sen, seven kalbimle sen, sen benimle sen. Her an kalbimde sen, üreğimde sen, seven kalbimle sen, sen benimle sen. Oh,
sahneye 106.3 FM kollektivini davet etmek isterdim bir daha. Onların ürək sözleri kalıp buyursun bura. Emin Bey, radyon direktörü. Çok sağ olun aziz dostlar. Mən Azad Azərbaycan Teleradio şirkətinə minnətdarlığımı bildirmək istəyirəm əməkdaşlarımızın adından. Mən Azad Azərbaycan Teleradio şirkətində çalışan gənclərə çox sağ ol deyirəm. Kim bizə dəstək olub və olur. Bu qədər. Sonda isə əziz tamaşaçılarımız, son alqışlarınız gəlsin 106.3 FM radiosunun ad gününə. 106.3 FM Milli Musiqi